Bu kadra mən ilin kadra deyirəm. Bu kadra mən ilin kadra deyirəm. İlin kadra, əzizim vətənlərim, dəyərli soydaşlarım. Tofiq Yakublu ilə qızının görüşməsinə izin verilmir. Tofiq Yakublu hakimiyyət tərəfindən Əliyevlər diktator, qan içən terörist Əliyevlər İlham Əliyev tərəfindən ölümə məhkum edilibdir. Qızınla da görüş verilmir. Buna deyərdim mən ilin kadrı. Buna baxın. Adamın tükləri biz-biz olur. İlin kadrıdır. Tofiq Yakublunu ölümə məhkum ediblər. Görüşə icazə vermirlər. Qızı xəstəxananın həyətindən çox güman ki, xəstəxanaya yerləşdiriblər. Oradan çağırır. Qızın fəryadına baxın. Tofiq Yakublunun qızı Seymur Həzinin həyat yoldaşı, qəhrəman Nicar xanım olmalı, səhv eləmirəm sadı. Nicar xanımdır, bəli. Buyurun. Mən bu fəryadı, gözüm doldu mənim. Mən bu fəryadı ilin fəryadı elan edirəm, bu fəryadı. Və bilin ki, bir cəbhəçi xanımı olmaq nə deməkdir? Və bilin ki, bir mübariz insanın həyat yoldaşı ya qızı olmaq nə deməkdir? Bu ilin səsi elan edirəm bu səsi. Bu ilin fəryadıdır, ilin səsidir bu səs. Və bu il Əliyevlər gedəcək, rədd olacaq. Birbaşa elə Əli Kərimli də gəlsə, kim gələcəksə hakimiyyətə, hər halda xalqın sevdiyi, bizim sevdiyimiz adam gələcək. Və bu Nicar xanım birbaşa Azərbaycanda ən yüksək nazir ya Milli Məclisin sədri nazir və yaxud başqa ən yüksək posta dayanmalıdır. Bəlkə də ambusmanımız olacaq. Bu Nicar xanım doğrudan da qəhrəman xanımdır. Baxın, milyonlara susdurula bilməyən Tofiq Yakublu. Qızının fəryadına baxın. Dəhşətdir, dəhşət. Kəsin bunu, paylaşın hər yerdə. Kişilik zamanıdır, qəhrəmanlıq zamanıdır. Zaman qəhrəmanlıq kişilik tələb edir. Bu il İlham Əliyevin ürəkləndiyi, hər kəs məhv olacaq İlham Əliyevin ürəkləndiyi. İnanın Allaha ki, sadəcə olaraq moment yetişir, zaman yetişir. İnqilaba, üsyana hazır olun. Lazım olanda xalq qarşısına keçəni əzib keçməlidir. Oxuyuram. Tofiq Fuad Qəhrəmanlı paylaşıbdır. Etiraf edirəm ki, mənzərəni gördükdə gözlərim yaşardı. Elə bizim də. Həyatda çox çətinlik, sıxıntılar görmüşəm. Ancaq Nicar xanımın Fuad Qəhrəmanlının yazısını oxuya bilmədim. Yaxşı olar İlham Əliyev. Az qaldı.